Salam, mənim ismim Karim Xasanbay. Mən Data Oku Mərkəzində robotexnika okulçusu mən. Mən bu yerdəki gəmcə 2 aydan açdı. Bizənin bugünkü mövzu ultrazvukovay datçikdən arkalı maşinlərini yürütüş. Həsəsə ultradatçikini yaxşılab çüntürüb verəmə. Ultradatçikinin 2 gözü var. Bunların birisi zvukovay ultrazvuk çıxaradı. Aşı ultrazvuk bir yerə barıb tegib qaytıb gəlyətkəndə ikinci gözü ixasını tutub aladı. Həsəsə bunu yaxşılab çüntürüb verəmə. Mən bunu dəstur arkalı 25-15 cm aralığıda yürüdüyən qıldım. Əgər 15-dən kəm olsa, arşaya yürüydü, 15-dən kətdə olsa, əldəcə yürüydü. Əgər 25-dən kətdə olsa, vaşı toxtaq qaladı. Həsiyyət üçün türüb verəmə. Mən bu robotunu yazış üçün yarım sət getdi. Buna dəstur nəsə, en blokda 7-8 xatar kod yazdım. Kəsə upload etdim, upload deyəni giritir. Upload etkəmdən kən, yenə yürüdüm buldum. Mənim güzəl üçün davam etdiklə, mən sərəlimin damızor proyektlərini göstəməm.